İmam Rıza aleyhisselam 7 nəfər insanı sayır. Deyir, bu insanlar özlərin bilmirik ələ salıblar. Bilmirik özlərin məsxəriyə qoyublar. Hədis də belə buyurur. Buyurur, 7 nəfər insan özün məsxərə eləyib. Özün gülməli vəziyyətə salıb. Allaha pənah aparırıq belə bir vəziyyətdən. Buyurur, birinci dəstə insanlar o insanlardır ki, dilində istiğfar eləyir, amma qəlbində peşman olmayıb. Qəlb peşman olmayıb. Qəlb elə oturub fikirləşir, deyir, vay, mən niyə görə bu vaxtımda tövbə elədim axı? Amma daha keçib də, gedib Məşədə, Kərbəlaya, maşallah, hacı da olub, indi daha təzədən qayıtmağa, cahilliyə həya eləyir ki, da mən nə deyərlər. Amma da birdən getməsəydi qaydardı ya. Amma dilində deyir, əstəxfirullah. İhlas. Bu bir nəfər kişi gedirdi, gəlirdi o tərəf, bu tərəfə deyirdi, hey deyirdi, əstəxfirullah, əstəxfirullah, əlində təsbih zikr edirdi. Əleyhissalam saxladı, dedi, nə əstəxfirullah, nə inirsən, dedi, tövbə eləyirəm. Dedi, tövbə heç bilirsən, nə boyda böyük bir məqamdır. O, ən uca insanlara xas olan bir məqamdır. Onlar tövbə eləyərlər, sən tövbəni dəyərdən salma. Sən tövbəni bu qədər ucuzlaşdırma, götürmüsən bir təsbih əlvə, əstəxfirullah, əstəxfirullah. Ged qəlbində peşman ol, o bəsdir. Qəlbən peşman olmamsansan, min dəfə deyə əstəxfirullah, özvü güldürürsən cəmaata. İkinci dəstə insanlar buyurur, Allahdan lütf istəyir, tovfiq istəyir, Allah bizi müvəffəq elə. İstəyir, amma özü çalışmır. Elə bir Allahdan ruzu istəyir, amma getmir ruzu dalıcam. Allahdan istəyir ki, ilahi pərvərdigara, elə ki, mən bu əməli yerinə yetirim, amma özü çalışmır. Üçüncü buyurur, cənnət arzuluyur, amma çətinliklərə dözmür, bilmir ki, cənnət çətinliklərin arxasındadır. Çətinlik görməsə insan cənnəti verməzdər. Gərək çətinlik görəsən. Orucun çətinliyin görəsən, namazın çətinliyin görəsən, həqiqətən çətinliyi var. Asan iş deyir, gecə yarı insan qalxa yuxudan, sübh azanına yaxın, dəstəmaz alan namaza dayana. Hər oğlun işi deyir. Niyə görə? Ona görə ki, elə bil, yuxunun ən şirin vaxtı. Adam var, səhərə qədər yata bilmir. Elə ki, sübh namazı vaxtı çatdı, elə bunu yuxu aparır, elə bir qış yuxusuna gedib. Oyadırsan da ayılmır. Çox qəribədir. Allah insandan nəzərin götürəndə belə eləyər. Onun əvvəl yuxusunu alar, axırda oyadılmalı zamanda bunu yatızdırar. Çətindir. Bir yazıda mən oxudum, bir pəhləvanın sözüdür. Deyir, qəhrəmanlıq və pəhləvanlıq o deyil ki, bu ağır daşı yerdən qaldırasan, 100 kiloluq daşı. Qəhrəmanlıq, pəhləvanlıq odur ki, 1 kilogram ədyalı üstündən qaldırıb durasan namaza. Onu eləyə bildin, sən qəhrəmansan. Sən 100 kiloluq daşı qaldırmışsan, afərin gətirirlər, qızıl medal taxırlar boynuna. Amma ən böyük qəhrəman o 1 kiloluq ədyalı yorğanı qaldırıb ayağa qalxandı. Çətinliyi var. Orucun çətinliyi var. Qardaş, niyə tutmamsan, deyir ki, dözə bilmirəm. Və dözmək lazımdır ki, Allah cənnəti versin insana da. Cənnət o demək deyil, insan gedir oturacaq cənnətdə, da bu onun əməlinin mükafatı, o öz yerində. Əsl cənnət odur ki, 1-2-3 gündən sonra Allah görəcək ki, dözdün, elə deyəcək ki, sənə əməl asanlaşacaq. O olacaq sənin üçün cənnət. Sən o 1-2-3 günü dözə bilmirsən, ona görə Allah da əməli asanlaşdırmır. Dördüncü buyurur, Allaha pənah aparır. Deyir, əuzu billahi minəş şeytanir rəcim. Deməyən insan yoxdur, hamı deyir. O cahillər də qol budağın sındırsalar da, onlar da deyirlər, əuzu billahi minəş şeytanir rəcim. Yəni, Allah pənah aparıram sana. Nədə? Şeytandan. Amma şeytandan dostu. Dünyanın haramlarından, ləzzət haramlarından çəkinmir. İmam Rıza aleyhissalam buyurur, bu insan özün məzxər eləyib. Ölümü xatırlayır, amma onun üçün hazır döyür.
ölümü də xatırlamayan yoxdur, hamı xatırlayır. Amma imam buyurur, onun üçün hazırlaşmır. Ölümü bu adam xatırlayır, o xatırlayan insana deyəsən ki, bu iki sən ölümü xatırlayırsan, ha, sən neynəmək istəyirsən? Onu sadəcə indi bir adət ənənədir, yaşda dolub o yaşa, daha indi bundan sonra bu başqa söz danışmayacaq ki, elə ölümdən danışar da. Ona görə ölümü xatırlayır. Amma əməlinin mənasını bilmir. Dua eləyir, amma duasına uyğun hərəkət eləmir. Deyir, İyyəkə nə'budu və İyyəkə nəstəin. Namazda hamımız deyirik. Deyirik, İlahi Pərvərdigara, ancaq və ancaq sənə ibadət edirəm. Yalnız sənə itaət eləyirəm, ancaq sənin sözünə baxıram. Bunu hər bir namaz qılan namazında deyir. Amma keçir o tərəfə, elə bil bu adam döyürdü bir ağbırda deyirdi, İyyəkə nə'budu və İyyəkə nəstəin. Görün Allahın mərhəmətinə bax. Allahın mərhəməti o qədər böyükdür ki, Allah bilir, ha, yalandan deyirəm bu sözü. Çünki orada şeytana mən bir yağdan qulluq edirdim, indi gəlib dayanmışam, deyirəm, İyyəkə nə'budu və İyyəkə nəstəin. Həyalı insan burada həya eləyər. Deyər İlahi Pərvərdigara, həya eləyirəm bu sözü sənə deməyə. Mən deyim, İyyəkə nə'budu da, bu ağ oldu da, mən yalnız sənə ibadət edirəm. Gün ərzində bir dənə itaət eləmədiyim varsa, o da sənsən. Bir dənə sənə itaət etdiyim vaxt namazdan namazadır. Namaz gələndə sənə itaət eləyirəm. Amma küçədə, bazarda, iş yerində, kreslo arxasında, hələ eyni öz nəfsimə itaət eləyirəm. Allah bilir ki, bən də olmadı ki bu. Amma Allahın mərhəmətinə baxın. Allah deyir, eybi yox, gəl, başqa patşah olsa, bilsə ki, sən yalandan deyirsən, bir, iki, üçüncü dəfə qovar sənə qapısından. Amma Allah qovur, deyir, gəldi. Yalandan da düşün, eybi yox, gəldi, keçirəm sən üçün. Bəzən ziyarət aşurada oxuyuruq, ha? Aşura ziyarətnaməsində oxuyuruq ki, əsəluhu ən yübəlliğən il məqam əl-məhmud. İlahi Pərvərdigara, bizə ən böyük məqam, bəyənilmiş məqamı nəsib elə. Heç bilirik nə istəyirik orada. Bəzən biz istəyirik, amma istədiyimizin, bax, bayaq dua oxudu. İlahi Pərvərdigara, sənin zikrüvün, ləzzətin mənə dadızdır. Elə ki, mən səni yad eləməkdən ləzzət alım. Gör, nə istəyirəm mən Allahdan? Balaza şey istəmirəm, ha? Amma bir dənə elə bir əzbər kimi olub, adət kimi eləmişik, əməlin mahiyyətinə varmırıq, ona görə də əməlimiz gülməli gəlir. İmam Rıza əleyhissalam o gülməli tərəfindən danışır. Deyir, sən burada deyirdin ki, ilahi, sənin zikrüvün, ləzzətin mənə dadızdır. Amma hey bu cəhddəsən ki, bir dənə bu zikir qutarsın. Hey bu cəhddəsən ki, bir dənə bu namaz tez qutarsın. Amma bəs deyirsən, Allah, ləzzətvi, şirinliyivi, zikrivin ləzzətin mənə dadızdır. Bəs nə oldu? Deyirsən, ilahi, məni ən bəyənilmiş məqama çatdır. Ən bəyənilmiş məqama bilirsiniz, Peyğəmbərə ayə gəlib ki, fətəhəccəd bihi nafilətən minəl-leyl, gecədən bir hissəsin oyaq qal, ya Rəsuləllah, səhərə qədər namaz qıl. Niyə? Əsaən yəbəəfəkə rəbbükə məqamən məhmuda. Allah səni bəyənilmiş bir məqama çatdıracaq. Baxın, bəyənilmiş bir məqama çatmağın yolu Allah göstərir ayədə ki, gecənin bir hissəsin oyaq qalmaqdır. Bu adam yatır, heç süf namazına da durmur. Sonra gəldi ki, Allah, mənə bəyənilmiş məqama çatdır. İmam Rıza əleyhissalam buyurur, bu insanın halı, bu insanın istəyi doğrudan da gülməlidir. Ölümü yad eləyir, amma ölüm üçün hazırlaşmır. Altıncı buyurur, Allahı çox yad eləyir, Allahı çox zikr eləyir, amma onun görüşü üçün can atmır. Çox qəribə bir ayə var Cümə surəsində, inşallah bu ayəni də deyim, yeddincisini də deyim, zəhmətim tamam. Qul, ya Peyğəmbər de, ya əyyuhəlləzina hadu, ey yəhudilər, ey nəsranilər, əhli kitaba müraciətdir. Buyurur, de, ey yəhudi və xristiyanlar, in zəəmtum ənnəkum əvliyəu lillah min dunin nas. Əgər siz güman eləyirsinizsə ki, biz Allahın dostuyuq. Onlar elə deyirlər, axı. Nəhnu əbnaullah. Deyirlər, biz Allahın hətta oğlanlarıyıq. O qədər Allaha yaxın bilirlər özlərin. Və əhibbəuhu, Allahın ən sevimli yer üzündə bəndələri bizik. Onlar özləri üçün belə fikirləşirlər. Allah da görün nə buyurur, onların yalanların görün nə cür çıxartır üzə.
Deyir, ay əhli kitab, ay o insanlar, elə bu söz müsəlmanlara da aiddir. Ay insanlar, siz ki deyirsiniz, biz Allahı çox istəyirik, çünki müsəlmanlarda da var da, onlar da deyirlər ki, elə Allahın ən sevimli bəndəsi varsa yoxsa bir dənə o da mənəm. Nəyə ona görə ki, mən nə istəyirəm Allah mənə verir. Onunla ölçür. Buyurur, fətəmənnəvul məvtə in kuntum sadiqin. Əgər düz deyirsənsə, doğrudan da sən Allahın sevimlisisənsə, onda ölümü arzula. Sözə bax. Və la yətəmənnəvnəhu. Heç vaxtı arzulamaz. Bilirək, Allah bunu tanıyır. Buyurur, ölümü arzulamaq nişanədir buna ki, sən doğrudan da Allahı yad eləyirsən və onun görüşünə hazırsan. Allahı çox yad eləyir. Qıraqdan baxırsan, elə başa düşürsən ki, Əzrail gəlsə, bunu aparsa, bu dəqiqə razı olar. Buyurur, demirsən, mən Allahın sevimlisiyəm, onda ölüm arzula. Çünki ölüm Allahın görüşünə getməkdir də. Qorxursan, arzulamırsan, deməli sən Allahın dostu deyilsən. Allahın dostu odur ki, ölüm gələndə narahat olmaz. Bunu danışmışıq, eşitmişsiniz, deyir Həzrəti İbrahimin canın almağa gələndə ölüm mələyi. Əzrailə bir söz dedi Həzrəti İbrahim Peyğəmbər ki, heç dost da dostun canın alar. Deyir, Əzrail də ona dedi, heç dost da dostun görüşünə getməkdən imtina eləyər. Bəli, dost dostun canın almaz, amma dost da dostun görüşünə getməkdən imtina eləməz. Əgər həqiqi dostsansa, sən gedə ona görə İmam Hüseyn ağa, ona görə Aşura gecəsi, çox insanlar gülürdülər Kərbəla, zarafatlaşırdılar. Onlar və Allahın həqiqi dostlarıdır. Həqiqi sevimliləridir. Niyə? Çünki səhər bilirlər, öləcəklər, amma necə öləcəklər, onu da bilirlər. Baş kəsiləcək, qol kəsiləcək, qanlar töküləcək, nizələr, oxlar, o cür vəziyyətdə öləcəklər, onu bilirlər, narahat olmaq əvəzinə, əksinə sevinirlər. Hətta deyirlər ki, biri çox zarafat eləyirdi, dedi, gedin mənim əqrabamda soruşun, hələ indiyəcəm məni gülən, görən olmayıb. Amma bu gecə çox gülürəm, sevinirəm. Nəyə görə? Deyir ona görə ki, səhər gör mən harda olacaq. Amma bu sanki özünü Allahın dostu kimi göstərir, ona bir dənə ölüm təklif elə qaçacaq. O artıq nədir? Görünür ki, bu Allahın dostluğunda təmiz iddialı döyür və axırıncı buyurur, o adam ki, Allahdan bağışlanmaq diləyir, amma daim günah içindədir. O adam da özün ələ salıb, o adam da özün məsxərə eləyib. Ki, daim əf diləyir, bağışlanmaq diləyir, amma özü günah içərisində. Nə demək istəyirik? Demək istəyirik ki, biz oruç tuturuq, namaz qılırıq, tutduğumuz orucdan, qıldığımız namazdan məna nədir onu dərk eləməliyik ki, qıldığımız namazla tutduğumuz oruc gülməli olmasın. Mələklər, bəzi oruclar var ki, mələklər baxırlar, gülürlər. Bu nə orucdur ya tutmusan? Bu nə namazda qılırsan? Allah buyurur ki, qiyamətin günündə hər bir əməl xeyr əməl, gözəl bir simada gələcək insanın qabağına. Elə bir insan oturub, bir dənə sima gəldi onun qabağına. Belə də biraz indi gözəlliyi var, amma o qədər də yox. Eybəcərlik də çoxdur onda. Baxar, deyərsən kimsən? Deyər ki, mən sənin namazım. Onda insan deyər ki, hə, nə gündə sənsən? Deyər, vallahi elə sən məni bu gündə qılmışsan, ona görə bu gündə də gəlmişəm. Tələsər. Qardaş, hara tələsirsən, sən mənim namazımsansa dayan yanımda, deyir, çünki sən məni tələsə-tələsə qılır. Gec gələr. Bəs sən mənim namazımdınsa, haradaydın bu vaxta qədər? Deyər, sən məni çünki gec qılırdın, ona görə mən də gec gəldim. Əməllərin qiyamətin günündə forması yolar, o forma bir çoxlarında gülməli gələr. Doğrudan da bir çoxlarının tutduğu oruc gülməlidir. Nə mənada? Yemir, içmir. Amma nə pis söz var, danışır. Nə qeybət var, eləyir. Bekarçılıq, yemək içmək yox, otururlar. Hə, söhbət deyil, yəy, vaxt öldürək özmüşsün. Görürsən, başladılar kimdən, gəldilər, bəlkə bir qabaq yaxşı idi bir adamın qeybətini eləyirdilər, indi 10 adamın qeybətini elədilər.
Yəni yemirsən, içmirsən, əziyyət verirsən özünə, amma nələr edirsən? Peyğəmbər biri gördü o cür oruç tutub, dedi, al bu suyu iç. Dedi, ya Rasulallah, orucam. Dedi, bəs sən nə cür orucsan ki, səhərdən də bilmirsən nə danışırsan? Pis-pis sözlər danışırsan. Bəs ağzın orucdursa, həqiqi mənada oruc olmalıdır. Həqiqi mənada gözün də oruc olmalıdır, dilin də oruc olmalıdır, qulağın da oruc olmalıdır, əl oruc olmalıdır, ayaq oruc olmalıdır. Haram şeylərə qulaq asmamalısan, haram musiqilərə qulaq asmamalısan. Amma çox qəribədir, sən oruç tutursansa, sənin ancaq mədən oruç tutub, qalan üzvlər ham söz işindədir. Mədənin oruç tutması, ağzın oruç tutması odur ki, insanın bütün üzvləri oruç tuta. Ona görə hədisdə var ki, əgər oruç tutdunsa, çalış gözün də oruç tuta. Qulağın da oruç tuta, dilin də oruç tuta, əlin də oruç tuta, ayağın da oruç tuta, bütün üzvlərin oruç tuta. Bu oruç tutmağın bir pillə üstün mərhələsidir. Buyurur, çalış, indi Allah onu qismət eləyə, çalış fikirlərin də oruç tuta. Fikirlərin də oruç tuta. Sən günaha gedib girmirsən, amma günahın özü gəlib girir sənin fikrinə. Çalış fikirlərin də oruç tuta. Ona görə buyururlar, oruç tutanlar üç təbəqədir. Var sadəcə yeməyənlər, içməyənlər. Var yeməyib içməməklə yanaşı. Bütün bədən üzvləri oruç tutanlar, ki bunlar birincilərdən üstündür. Var daha üstünləri, onlar da odur ki, bütün üzvləri oruç tutub. Heç hətta insanın fikirləri, zehni, ruhu belə oruç tutub. Bu ən üstün oruç tutmaqdır. Allah hamımıza nəsib eləsin.